Hə, qoymuşam. Qoymuşam. Baxın bir dənə. O qədər çəkir, dəqiq. Qoy bir dənə dəqiq. Mən inanmıram. Tabi bir dənə çəkir. Bax. O qədər adamlar qazi deyil. Ayağına bax. Dur ayaqsın. Əsas yox, bir şey yox qardaş. Nə əsas yox? Durub belərsinə, əli heç nədə yox. Ha, heç nə. Mən olduğum yerdə heç kim olmur. Kim olur? Harda olmusan? Harda olmusan? Yaxşı, Vüqar. Harda olmusan? Hansı döyüşdə olmusan? Vüqar. Hansı döyüşdə olmusan? Harda olmusan da? Harda olmusan? Sənin döyüşün mən bilirəm. Uşaqlar bilir, yaxın uşaqlar bilir. Harda olmusan? Torpaqdan sonra gəlirsən müdafiədə, Laçına getmisən. Oradan da çıxıb gəlmisən də. Ay, oradan çıxıb gəlmisən. Ha, sən yaralanmısan? Döyüşürsən, məni güllatmısan, yanda məni qatdın. Söhbət ondan gedir, nə güllatmısan. Sən vətən müharibəsinin iştirakçısan, qazi deyilsən. Sən qazi deyilsən, sən vətən müharibəsinin iştirakçısan. Qazi başqa, vətən müharibəsinin iştirakçısı başqa, şəhid başqa. Sən qazilərin haqqına girmə. Yalanla. O video nədir? Mən heç kimin haqqına girmə. O video nədir? Hanı sən olsan? Hanı sən olsan? Hanı ayağın? O video da çıxmaq nədir?